Bu dəfə qanunla bizdə suallarınıza cavab tapacaqsınız. Baş kredit müqaviləsində manatla göstərilir, kredit müqaviləsində isə bu dollarla göstərilir. Tamaşaçının sualına vəkilimizin cavabı necə oldu? Vəsiyyət edəcək dövrü əhatə edəcək xəstəliyini ortaya qoymaqla həqiqətən də bunu müəyyən etməlidir. Jurnalist Zülfiyə Quliyeva qadınları müdafiə etdi. Qadınların da çoxu buna imkanı çatmır. 11 mart, saat 12:30-da qanunla bizdə.